Bugünkü qəhrəmanımız aktrisa Pərvanə Qafarovadır. Son zamanlar, əsas da son bir həftədə aktrisanın nə gecəsi var, nə gündüzü. Deyir, bilmirəm dərdimi kimə deyim. 36 gün psixoloq yanına da getdim. Bir çarə olmadığından müalicəmi yarımçıq saxladım. Yuxumda qarabasmalar, üzlərini görmədiyim məxluqlar mənə əzab verir. Bu səbəbdən evdən çölə çıxmıram. Çəkildiyim serial belə mənə görə yarımçıq qaldı. Sonuncu dəfə tələbə yoldaşı məzarlığını gördüyünü deyən aktrisa bu yuxunu artıq 4-cü dəfə gördüyünü bildirdi. Biz də aktrisamızla birbaşa həmin məzarlığa getdik. Pərvanə Qafarova yuxunu olduğu kimi bizə danışdı. Elə bil ki, hər gün gecə yata bilmirəm də, yəni ürəyim sıxılır, özümü pis eləyirəm. Yuxuma o qədər şeylər girir ki, yəni əstəğfurullah, yəni mən tam o deyə bilmərəm. Gözə görünməzlər gəlir, yuxuma girir, ayan elirlər məni. Əslində, heç kəs inanmır bu şeylərə, cadunun olmağına, amma cadu var. Cadu var, mən inanıram caduya. Nəinki mən, hamı inanır. Prosto özlərin o şeyə qoyurlar ki, yəni cadu yoxdur deyə. Elə hər dəfə qəbirsanlıq görürdüm. Axırı dedilər ki, mənə yuxuda, bəs sən filan qəbirsanlığı get, sizin evə yaxındır. Mən də bizim evə yaxın bu qəbirsanlıq idi, bura gəldim. Tamaşaçılarımız, hər vaxtınız xeyir olsun bir daha. Bəli, verdiyim məlumatlar əsasında təbii ki, bizim yanımızda Pərvanə var. Bax, Pərvanə, biz bugün nəyə göstərəcəyik, hörmətli tamaşaçılarımız? Bugün biz, yəni bu qarabasmaların, ümumiyyətlə, el sözü var, cin bastı, gecə yata bilmədim və s. Bunların olar olmazından danışacaq. Təbii ki, ağa Hacıbəli də açıqlama verəcək, amma yanımda bayram da var. Salam, bayram. Salam olsun, çox sağ olun, yaxşıyam. Bəlkə də təəccüblənəcəksən ki, amil hara, məni verilişə dəvət eləmək hara, çünki həmişə bilirsən də reytlər olub, amma bugün mən bu məsələni də araşdırmaq istəyirəm. Pərvanədir, aktrisamızdır, yəqin ki, tanıdır. Bəli, bəli. Tanıram, bayramı tanıram. Mənə düzündür. Yoxsa mənə söhbət eləmirsən, bilirəm, inanmırsan. Ümumiyyətlə, sən fala, caduya, nə bilmək, bu ekstra senslərə inanırsan mı? Yox. Yenə də yox. Bayram yanındadır. Amma məncə fikirlidir ki, bu məndə yəni heç başına gəlməyib. İndi o şeyləri görür, fikirləşir ki, bu nədir mənim başıma gəlibdir. Hətta elə bir evdə sıxılırsan, elə bir ki, gecələr yata bilmirsən, çabalıyırsan, elə bir üstüvə kimsə gəlir. Düzdür, onları düzdür. Bir saniyə, bir saniyə. Yox deyən kimi sənə elə baxdı gözünə, nəsə açıqlar, sən deyirsən düz deyir. Yəni, olanları dedi. Onlar nə nəsə ötürdü sənə? Ötürmək. Əsəbləri də onda pozulur. Elə bir normal insan gecə olur, elə bir halı dəyişir. Animamın halı dəyişir. Ümumiyyətlə, ətrafında o qədər ürək sap bildiyi insanlar olubdur. O insanların əli ilə güclü olunubdur. Hətta bu günkü gündə səni efirdə görəndə, qabağa gedəndə görəndə, onlar səninlə elə bir hiss edirsən ki, get-gedə artıq onlarda sənə qarşı bir aqresiya, bir paxıllıq yaranır. Hmm. Və istər-istəmə sənin şəklinlə aparırlar, eləyirlər. Və səni bir ölmüş insanın, necə deyərlər, ruhunu göndərirlər, qara basır üstü və. Ona görə də qarabasır. Bu deyək oturmuşam, halım gedir. Elə bir ki, bu deyək bədənim elə bir özümdə deyil. Elə bir o səndəki ağırlığı çəkirəm. O elə bir mənə çox mənfi aura yüklənir. Elə bir ona təsirindən gecələr başın ağrıyacaq, halsız olacaqsan. Elə bir durub bir stəkan çay içmə, əlin qolun qalmayacaq. Elə bir istəyəcəksən ki, o çayı da kimsə sənə versin. Bax, o cür vəziyyətdəsən. Əslində, hə, yəni o vəziyyətlər olur məndə, yəni evdə sıxılıram. Bir danışdı, bax, indi bayram danışdı, mən də təəccüblənir, belə qulaq asıram. Sən bizə danışdığında da danış. Nə baş verir səndə? Dedin, gecələr yata bilmirəm son aylarda. Hörmətli tamaşaçılarımız, yəni Pərvanə xanım demək istəyir ki, mənə açıqlama verdi daha doğrusu ki, amma bəs yata bilmirəm, gecə gündüz mən də ötən həftədə belə bir veriliş hazırlamışdım təbii ki, yəqin ki, izləyənlər bilir. Yəni, sənə dediyim kimi amil, bayrama da deyirəm. Yəni, çünki gecə yata bilmirəm, çox aqresiv olmuşam. Bu, vabşə, neçə ayı çox aqresiv oluram. Buralarında başında güclü ağrılar var. Buralarından heç yata bilmirsən, güclü ağrı verir. Elə bir arxadan sənə nəsə dəyir. Elə bir nəsə vururlar uşa, daha istəsən ki, haqqı yatasan. Rahat, elə bir nəfəs alanda sıxılırsan, elə bir ki, bədənini üstünə, çinlərvə elə bir daşlar yığırlar. Neçə gündür, hə, bax, neçə ay, gün yox, aydır, mən elə hiss eləyirəm özümü. Yəni, mən elə hiss eləyirəm, halsızlaşıram, ay sağ ol.
qalıblar. Ruhən sənin canına oturubdur və istər istəməz bədənində qara qüvvə yaranıbdır və əl deyirəm hiss eləyir də insan su kimi oldu. Hörmətli tamaşaçılarımız, vallahi billahi, həqiqətən bu su kimi oldu. Həqiqətən də bu insanın canında güclü göz, nəfis olunan şey basıbdır. Və mən sənə əl vururam, hiss eləyirsən. İnsan öləndə əl vuranda hiss eləyə bilmir, danışa bilmir, gözünü qaldıra bilmir. Çəni düşür aşağı ruh bədəninə vurur. Və ruh sənin bədənində oturubdur, mən sənə bir şey oxudum, bəli. Həqiqətən də ruh bədənində, həqiqətən də güclü göz, nəfis varsa, əgər nəsə olunubsa, bədən buzlamalıdır. Oxudum mən həminki surəni, ondan sonra bədən buzladı. Və indi özümə gələcəyəm. Vəfatsız deyirəm, bax, bərəkətə and olsun, həqiqətən də burada elə bildim, boğuldum mən. Qurana and olsun. Yəni ki çox çox pis oldum. Bəd Allah qəbə bura bax. Heç kimi sənə xəbərim varsa? Ölürəm mən Qurana haqqı. Bu çiyinlərində sən ağırlıq var. Yüksək dərəcədə. Məndə var, hə. Əməl var. Var, var. Sənə eləyiblər. Hətta öz yaxınlarının tərəfindən. Mən həqiqətən də bu mənə dedi indi boğulasa. Mən inanmadım. Bax nə deyim? Yalandan nə deyim? Həqiqətən də gördüm şey oldu. Özümdən getdim. Qurana haqqı boğuldum. İndi bax nə edim bayram sən bu. Bu qızın bədənində o şeylə ümumiyyətlə onu deyirəm ki, danışıram hiss eləyirsən. İnsana bax əl vururam hiss eləyir. İnsan öləndə əl vuranda hiss eləyir yox. Danışa bilir yox. Cəsəd olur. Kənə düşür aşağı ruh bədəninə qopur. Bir insana da əməl olunanda ruhən onun ruhuna olunur və onun ruhu get-gedə halsızlaşmağa başlayır və bədən ağrıları, halsızlıq bədəndə oturan qədər. Ona görə xəstə düşmüsən, depressiya yaşamısan, sıxıntı yaşamısan, bədən ağrıları, dərman içə sən bir müddət olub ötübdü. Elə bir ki sənin hər işin sıxıntı ilə gedibdi. Hər şey elə bir gərginləşməyə doğru getmişdi. Şəxsi həyatında da, işində də, evdə də. O evə girmək istəmirdin. O evə girən kimi dəli olurdun, sıxılırdın. Elə bir ki çöldə rahat olurdun, evə girəndə elə bir sənin nəsə baxırdı. Sən son zamanlar çox gündəmə gəlirsən deyə, hər məşhurluğa doğru addım atırsan və o pilləyə doğru gedirsən deyə artıq həm özününkilərin, həm də ətrafında olan insanları sənin gözü götürmür. Ona görə də səni dayanmadan ölümə və cəhd eləyirlər. Vallahi billahi real kadrlar idi. Yəni tamaşaçılar deyər ki, reyting xatirinə nəsə edirlər. Bax o el sözü var, kişi qızı kimi de. Real idi bu görüntü? Real idi, hər şey. Nə baş verdi? Elə bir doğrudan da düzün deyim, yəni mən dedinə kişi qızı kimi, mən də kişi qızı kimi deyirəm ki, yəni mən əvvəl doğrudan inanmırdım. Bayramı tanıyıram, olmamışdım yanında, inanmırdım. Amma bu dedi özündən gedəcəksən, nə boğulma olacaq. Yenə də inanmadım. Amma üzrə mən özümdən gedəndə, boğulanda gördünüz də necə oldum. O məni üzü suyu vuranda mən özümə gəldim. İndi onu niyə elədin? Bax nə baş onu elədim ki, o bədəni yüklənmişdi artıq. Onu oxudum ki, bəzi mənim qoşunlarım, mənim qüvvələrim, mənim öz qoşunum var. Qoşunumu onun ruhan kontaktına köməyə göndərdim. Ruhları kontakta saldım, onu təmizlədim və axırda su. Zəmzəm suyun və yaxud saf su. Təmizləmək üçün ən böyük üslubdur. Vurursan, istər-istəməz bütün bədəni oyatır. Yanımda Ağa Hacıbəli var. Salam deyirəm, necəsiniz? Təşəkkür edirəm, siz necəsiniz? Salamatçılıqdır şükür. Fal, cadu, əməl. Varmı? Həqiqətən sehrin yer üzərində iki mələk Harut Marut tərəfindən təlim edildiyi öyrədilib. Onlar fərqli bir dünyanın varlıqlarıdırlar. Yəni ancaq var. Yəni cinlərin, şeytanların varlığını Qurani-Kərim söyləyir. Üzərimizə düşən bizim onlara inanmamız. Ancaq qorxulu bilirsiniz nədir? Qorxulu odur ki, biz bir şeytandan qorxmamalıyıq. Real həyatda mövcuddur. Və təbii ki, real həyatda sehr var. Var. Real həyatda bəyəq söylədiyimiz kimi bizimlə və təbii ki bu şeylər var, ancaq bunlar böyük günahlardır. Siz demişkən balışın altından nə bilim digər yerlərdə nəsə tapıldı. Fakt olundu ki, bu buna qarşı şeytan əməli edilib kim nəsə tərəfindən. Adamlar hara müraciət eləməlidir, nə etməlidir? Durub gözləməlidir ki, belə deyək, bəd hadisələr gəlməyə davam eləsin. Amil bəy, açığı söyləyim ki, günümüzdə bu sahəni bir sektor halına gətirən, məqsədli şəkildə bu işi aparan adamlar var. Onları yandırmaq üçün, yox etmək üçün bir mənəvi zirih halına gətirək öz varlığımızı. Və biz Ayət-əl Kürsünü oxuduğumuz zaman və eyni zamanda Qur'an-ı Kerimin son 113-114-cü sura, buna məvzəteyn deyilir. Yəni iki sığınma. 113-114. Bəli, Qur'an-ı Kerimdə 113-114-cü suralar məvzəteyn və bir də eyni zamanda Qur'an-ı Kerimdə Fatihə surəsi, yəni Qur'an ölkəsinin giriş qapısı. Bu işlə ümumiyyətlə məşğul olan adamlar bilməlidirlər ki, bu böyük bir bataqlıqdır. O işlə məşğul olanlar bataqlığın içərisində, onların həmi dünya həyatı, həmi ahirət həyatı təhlükənin içərisində. Üzərlərinə düşən bir şey tövbə etməkdir.
Əgər bacaracaqlarsa Allahın tövbə qapısı, tövbə qapısı açıqdır. Bax belə hörmətli tamaşaçılarımız, bu gün də yəni mən inanıram ki, telemekanda fərqli bir söhbət oldu. Çünki mən açıq deyirəm, bəzi jurnalistlər var, elə çıxır deyir, yoxdur, biri deyir, var. Bu gün biz dedik var. Amma uzaq durmağı məsləhət gördük. Yəni ağamız gördünüz necə açıqlamalarını verdi. Siz də rəylərinizi, fikirlərinizi, sosial problemlərinizi elə indi bizə həm Instagram vasitəsilə, həm də 510-33-99 nömrəsinə zəng edərək bildirə bilərsiniz. Təşəkkür edirik, minnətdarım gəldiyinizə görə. Görüşərik yenə. Sağ olun, var olasın. Bax belə, sabah görüşərik inşallah. Gözünüz onlar olmazda olsun.